Gədə bəy rayonunda müəllim özünü partladaraq intihar edib. Hadisə dekabrın 25-də baş verib. 1974-cü il təvəllüdlü Neymət Bayramov ağır vəziyyətdə küçədə tapılıb. Xəstəxanaya yerləşdirilən Neymət Bayramov orada vəfat edib. Gədə bəy rayon peşə liseyində idman müəllimi işləyən Neymət Bayramov evə gedərkən əl qumbarasını partladaraq intihar edib. Gədə bəy rayon prokurorluğun cinayət məcəlləsinin 125-ci maddəsi ilə cinayət işi başlanılıb, istintaq aparılır. Qeyd edək ki, Neymət Bayramov ailəlidir, bir qızı var.